Prezident İlham Əliyev İSESCO-nun baş direktoru Salim bin Muhammed Əl-Malikin rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Xoş gəlmisiz baş direktor. Hörmətli qonaqlar, xoş gəlmisiz. Sizi görməyə çox şadam. Səfəriniz üçün işğaldan azad edilmiş əraziləri ziyarət etmək üçün vaxt tapdığınıza görə sizə çox minnətdaram. Mənə məlumat verilib ki, dünən siz müharibə zamanı Azərbaycanın işğaldan azad olunmuş şəhərlərini ziyarət etmişsiniz və özünüz vəziyyətin şahidi oldunuz. Hər şey tamamilə məhv edilib. Bizim bu barədə məlumatımız var idi. Çünki işğal edilmiş ərazilərdə vəziyyətlə bağlı bizdə müəyyən görüntülər var idi. Lakin sənmi desəm, biz dağıntıların bu qədər geniş və üsət almasını heç təsəvvürümüzə belə gətirə bilməzdik. Bu onun nümayiş etdirir ki, torpaqlarımızı işğal altında saxlayan ölkə Azərbaycan mədəniyyətinin izini silmək istəyirdi. Azərbaycan xalqının irsini məhv etmək istəyirdi. Biz açıq-aydın başa düşürük ki, bu dağıntılar 1-ci Qarabağ müharibəsindən sonra edilib. Bu müharibə zamanı edilməyib, çünki müharibə zamanı bu cür dağıntılar etmək mümkün deyil. Bu Azərbaycan xalqına məxsus hər şeyi məhv etmək və gələcəkdə Azərbaycanlıların geri qayıtmasına imkan verməmək üçün işğaldan sonra edilib. Bu bir daha onun nümayiş etdirir ki, demək olar 30 illik danışıqlar ərzində Ermənistanın yalnız bir məqsəd olub. Bu da danışıqları sonsuz və faydasız etmək idi və bu da baş verdi. Çünki deməyə olarlar ki, bu 30 illik danışıqlar prosesində heç bir nəticə yox idi. Yalnız danışıqlar, yalnız səfərlər, yalnız bəyanatlar var idi, lakin heç bir nəticə yox idi. Bu da təcavüzkərə işğal olunmuş ərazilərin tarixi, mədəni və dini mənşəyini dəyişməyə cəhd etmək imkanı verdi. Qanunsuz məskunlaşma siyasəti hərbi cinayətdir və onlar işğalın son dövründə bu siyasəti heç gizlətmirdilər belə. Onlar dünyanın müxtəlif yerlərindən erməni mənşəli insanları gətirir və onları tarixi Şuşa şəhərində daxil olmaqla tarixi Azərbaycan ərazilərində məskunlaşdırırdılar. Şəhər və kəndlərimizin adlarını dəyişirdilər. Hətta Xristian dini abidələrinin mənşəyini belə dəyişirdilər. Onlar Xristian dininə ibadət edən qədim uydillərin dini irsinin mənşəyini dəyişirdilər. Onlar qədim Qafqaz Albaniyasının kilisələrini Erməni kilisələrinə çevirirdilər. Beləliklə onlar cinayət predmeti olan bir çox əməllər törədiblər. Sizin də yaxın bildiyiniz kimi artıq Azərbaycan ziyanın qiymətləndirilməsi prosesinə başlayıb. Yəni yaxşı tanınmış beynəlxalq şirkətlərin köməyi ilə maddi, mədəni, mənəvi, ekoloji ziyan hər tərəfli qiymətləndiriləcək və bu da bizə təcavüzkar Ermənistan dövlətini beynəlxalq məhkəmələrə vermək imkanı yaradacaq. 44 günlük müharibə regionda vəziyyəti dəyişdi. Dədiyim kimi, müharibə bitib, biz növbəti səhifəyə keçməliyik. Biz ağrını, yaraları heç vaxt unutmayacağıq. Yaralar heç vaxt sağalmayacaqdı biz qəhrəmanlarımızı heç vaxt unutmayacağıq. Lakin eyni zamanda biz gələcəyə baxmalıyıq və əraziləri tam viran qalmış ərazini yenidən qurmalıyıq və biz bunu edəcəyik. Artıq bu işlərə başlanılıb. İnfrastruktur layihələri, şəhər planlaması və yenidən qurmanın bir çox digər mühüm elementləri artıq icra olunmaqdadır. Bu il biz bu işlər üçün əsaslı vəsait ayırmışıq. Beləliklə biz beynəlxalq birliyin sülh yolu ilə əldə edə bilmədiyini və ya etmək istəmədiyini güc yolu ilə etdik. Azərbaycanın tarixi torpaqlarının azad edilməsi təkcə bizim tariximizdə tarixi hadisə deyil, eyni zamanda müharibələr tarixində əlamətdar hadisədir. Çünki biz demək olar ki, mümkünsüz kimi görünən etdik. Zabit və əskərlərimizin şücaəti və cəsarəti, müvafiq planlama, bütün xalqın sadiqliyi və birliyi ilə bunu etdik. Cənab başdirektor, sıx əməkdaşlıq etdiyimiz bütün bu illər ərzində şəxsən sizə və ISESCO-ya Azərbaycanın daimi dəstəyini göstərdiyinizə görə minnətdarlığımı bildirmək istəyirəm. Xüsusilə müharibə zamanı qəbul edilmiş qərarlara görə təşəkkürümü bildirmək istəyirəm. Müharibə başlayandan bir neçə gün sonra oktyabrın əvvəlində ISESCO Azərbaycanın ədalətli mövqeyinə çox dəstəyləyici bir bəyanat verdi və qərarlar qəbul etdi. Həmçinin bizim şanlı zəfərimizdən sonra sizin mənə qələbə münasibəti ilə göndərdiyiniz təbrik məktubumuza görə də minnətdarlığımı bildirmək istəyirəm. Bütün bunlar bizim birliyimizi, bizim xalqımızın birliyini nümayiş etdirir. Bildiyiniz kimi Azərbaycan İslam həmrəyliyi ilə bağlı məsələləri həmişə güclü təşviq etmişdi və UNESCO Azərbaycanda çoxsaylı tədbirlər keçirmişdi. Ümidvaram ki, bu belə də davam edəcək. Biz həmişə müsəlman ölkələri arasında birlliyə çağırış etmişik. Sizin Ağdamda və digər yerlərdə gördükləriniz, həmçinin Ermənistan rəhbərliyinin müsəlmanların dini hisslərinə və tarixinə necə münasibət bəslədiyini göstərir. Onlar biri istisna olmaqla, bizim bütün digər məscidlərimizi dağıtdılar. Ağdamdakı məscidi onlar ona görə tam dağıtmamışlar ki, Azərbaycan ordusu irəli gedəndə onların artilleriya hücumlarını planlaşdırmaq üçün ərazidə müəyyən bir orientirə ehtiyac var idi. Onlar məsafəni ölçməliydilər. Səbəb bu idi. Lakin bizim məscidlərdə onların donuzları və inəkləri necə saxlamaqla bağlı çox saylı şəkillər var. Bu təkca Azərbaycanlıların təhqir edilməsi deyil, bu bütün müsəlmanlara qarşı təhkirdir. Zəngilanın işğaldan azad edilmiş ərazilərinə səfərim zamanı mən tamamilə dağıdılmış məscidə baş çəkdim. Şuşada onlar bütün məscidləri tamamilə dağıdıblar. Bir məsciddən başqa O da yardımçıq dağıdılmışdı. Lakin sonra İslamə aid mədəni və dini məkanları qoruduqlarını nümayiş etdirmək adı altında onlar bəzi təmir işləri görməyə çalışmışdı. Əfəslər olsun ki, bir xarici şirkət bu təxribatçı təşəbbüsə qoşulmuş və bizim icazəmiz olmadan qanunvericiliyimizi, sərhədlərimizi pozaraq xuşaya gəlmişdi. Həmin xarici şirkət Azərbaycan hökumətinin icazəsi olmadan Dağlıq Qarabağda həmin vaxt mövcud olan qanunsuz rejimin himayədarlığı altında bəzi təmir işləri görmüşdü. Birəliklə onlar cinayətçilərlə əl bir olduqlar, çünki ermənilər işğal edilmiş ərazilərdə demək olar ki, 70 məscidi dağıdıblar. Bu məscidlərdən birində təmir işləri aparmağa çalışmaq sadəcə olaraq onların sanki özlərini tolerant olduqlarını, müsəlman mədəniyyətinə, müsəlmanların hisslərinə hörmət etdiklərini nümayiş etdirmək cəhd idi əgər onların münasibəti belə idisə, niyə digərlərini dağıdılar və niyə digərlərini təmir etməyiblər? Şuşaya gəlmiş həmin xarici şirkət digər məscidlərin bütün dini və mədəni irsinin dağıldığını görmədi? Onlar hətta bunu dağıdan separatçılardan da pis davrandılar. Lakin biz hər şeyi bərpa edəcəyik. Biz hər şeyi ilkin vəziyyətinə gətirəcəyik. Əraziləri yenidən quracağıq. Əminəm ki, gələn dəfə siz bizə səfər edəndə mənim Azərbaycan mədəniyyətinin paytaxtı elan etdiyim Şuşa-nı da ziyarət etmək imkanınız olacaq. Mənim sizinlə müzakirə etmək istədiyim məsələlərdən biri də UNESCO-nun Azərbaycan da regional mərkəzi ilə bağlı məsələdir. Bilirsiniz ki, bu məsələ son 3-4 ildir müzakirə olunurdu və biz bu müzakirələrə yenidən nəzər salmaq istəyirik. Əgər müsbət irəliləyiş olsa, düşünürəm ki, biz bunu çox tezliklə edə bilərik. Bu bizim üçün və İslam həmrəyliyinin güclənməsinə, İslam mədəniyyətinin qorunmasına töhfə verən bütün insanlar üçün çox mühüm əhəmiyyət kəsb edəcək. Cənab baş direktor, bir daha sizi salamlayıram. Sizin indi müharibə bitəndən sonra səfər etməyinizə dostluq və qardaşlıq nümunəsi kimi xüsusi önəm verirəm. Birərlə xoş gəlmisiniz. After war is over as a sign of friendship and brotherhood. So welcome. It is extremely it is a great honor for me to meet with you. My team Zat aliləri, təşəkkür edirəm. Rəhbərlik etdimin nümayəndə heyəti ilə görüşməyiniz mənim üçün böyük şərəfdir. Mən hər zaman sizi əzimli, həqiqətən də öz ölkəsi üçün mübarizə aparan, digərlərinə yol göstərən, uzaq görən liderlərdən biri kimi görmüşəm. Siz Qoşumalı Məhəratatın sədrisiniz. Sizin BMT Baş Assambleyasının sonuncu sessiyasındakı çıxışınıza istiraf etmək istəyirəm. Dediniz ki, Azərbaycan son 30 ildə 120-dən çox ölkəyə dəstək verib. Çox sayda beynəlxalq forumlar təşkil edib. Bu dünyaya böyük kömək deməkdir. Düşünürəm ki, bunun sayəsində Azərbaycan dünyada aparıcı ölkələr sırasındadır. Zəət ailələri, əmin olun ki, Azərbaycan hər zaman bizim üçün prioritet olub və olmağa davam edəcək. Biz qələbəni qeyd etdik. Çünki bu bizim bir parçamızdır. Sizin qələbəniz UNESCO-nun qələbəsinin bir parçasıdır. Bizim üz dövlətlərimiz çox əhəmiylidir və biz kimliyindən asıl olmayaraq onlara hər zaman dəstəkləyəcək. Mənimlə birlikdə ən önəmli insanlar gəlib Mən onların baş verənlərin şahidi olmalarını və həmçinin qələbəni qeyd etmələrini istəyirəm. Professor Rahir Amor, o elm və innovasiya sektorunun rəhbəridir və İslamabadda yerləşən Kumsats Universitetinin rektoru olub. Professor Məhəmməd Zeynalabidin, o mədəniyyət üzrə baş katibdir və 6 ay bundan əvvəl Tunisin mədəniyyət naziri idi. Səfir Xalid Tərəfdaşlıq üzrə direktordur. Biz həmçinin sivilizasiya dialoqu üzrə mərkəz də qururuq. O Sudanın Marrakəş krallığında səfiri və Sudanın sabiq prezidentinin xüsusi məsləhiri olub. Həmçinin cənab Sami, o Misirin ən məşhur qəzetlərindən biri olan El-Əhramın redaktoru olub. Birləklə görürsünüz ki, biz ilk növbədə sizi təbrik etmək üçün burdayıq. Ölkəyə səfər edib sizinlə görüşmək və bu mühüm qələbənin qeyd edilməsində iştirak etməklə bağlı dəvətinizi yüksək qiymətləndiririk. Biz işğaldan azad edilmiş ərazilərə səfər etdik və əvvəllər heç vaxt görmədiyimiz bir faciəni gördük. Tamamilə dağıdılmış, yerlə yeksan edilmiş şəhər. Bu tamamilə qeyri-insani əməldir və heç bir ölçüyə sığmır. Bu bəşəriyət əleyhinə cinayətdir. Lakin dünən yerli hakimət rəhbərlərində və vətəndaşlarda yenidən qurma əzmi və istəyini şahid olduq. Mən Nazilə söhbətimdə dedim ki, sadəcə hökumətin dəstəyi ilə həmin insanlar Qarabağı yenidən quracaqlar. Biz dünən görüşdüyümüz hər kəstə məs bunu hiss etdik. Bu qür istəyi görmək bizi qürurlandırdı. Yes, and we're very proud to see that kind of resistance. Baş direktor Salim bin Muhammed Əl-Malik Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və qələbə münasibəti ilə xatirə hədiyyəsini təqdim edib. Bu qələbənə əks etdirir. Burada Bismillahir-Rəhmanir-Rəhim deyilir. Burada deyilir ki, biz qələbəni qeyd edirik və burada Allahın Məhəmməd peyğəmbərə kəlamları var and victory that you have seen. So this is uh, just yeah, Thank you. Um, çox sağ olun. This says here to His Excellency Elham mm -hmm. Aliyev. Burada Zəətəyləri Prezident İlham Əliyev üçün yazılıb. Dağlı Qaraqabğda qələbəni qeyd edirik. Bu bizim loqodur. Zəətəyləri. Bu qılıncın 100-dən çox yaşı var. So 98 12 strike more the winter to it. Okay. It is the insert from <laughs> Thank you very much. Çox sağ olun. Bizim qələbənin rəmzi dəmir yumruq idi. Artıq bizdə qılınc var. Təşəkkür edirəm. Now we have a sword.